Bu ilin ortalarına kimi Laçın rayonunun Zabux kəndində su anbarının tikilib təhvil verilməsi gözlənilir. Bu fikirləri Beynəlxalq Su Təsərrüfat Sərgi və Konferansı Baku Water Week sərgisinə həsr olunmuş. Konferansda Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov bildirib. Agentlik sədri qeyd edib ki, Azərbaycanda 20-yə yaxın kanal və 13 anbarın yenidən qurulması nəzərdə tutulur. Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov isə deyib ki, dünyada baş verən iqlim dəyişiklikləri Azərbaycandan da yan keçmir. Ötən il Azərbaycanda 160 min hektara yaxın sahə quraqlıqdan və su azlığından məhv olub. Konferansda Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva qeyd edib ki, qıtlığa səbəb olan amil əhalinin artımı və sudan düzgün istifadə edilməməsidir. Bugün ölkədəki su problemini şəhər əhalisi bir o qədər hiss etməsə də fermerlər qıtlıqdan ciddi əziyyət çəkir. O əlavə edib ki, su problemi Azərbaycanda keçirilməsi nəzərdə tutulan COP29 beynəlxalq tədbirində iştirakçı dövlətlər qarşısında qaldırılacaq.